Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Azərbaycanda 18 plus verilişlər yayımlayan internet televiziyası fəaliyyətə başlayıb. Publikaz Novaya Vremya Koma istinadən xəbər verir ki, sosial şəbəkələr üzərindən yayımlanan MF TV adlı telekanal 2022-ci ilin yanvar ayından itibarən fəaliyyətinə start verib. İnternet telekanalı Azərbaycan və Rus dilində efir yayımı həyata keçirir. Kanalda yayımlanan bir sıra verilişlərdə 18 plus səhnələr mövcuddur. Həmin verilişlərdən biri də aktrisa Çimnaz Sultanovanın baş rol aldığı Çimnazla Yataqda adlı şou proqramıdır. Buyurun, baxın.